1400 seçkiləri sonrasında Güney Azərbaycan. 1400 seçkisi nəticəsində İbrahim rəisi İranın yeni cumhurbaşqanı elan edildi. Bu gözlənən nəticə idi və kimsə buna şaşırmadı. Bütün gedişatın buna görə hazırlandığı hər kəsə aydın idi. Bu seçki gözlənildiyi üzrə rejim tarixinin ən az iştirakı ilə gerçəkləşdi. Rəsmi açıqlama 48% olsa da, uzmanlara görə qatılım 20% civarında. İranın siyasi ortamında bu, vətəndaşların qalib əksəriyyətinin rejimlə olan bağlarını qopardığı anlamına gəlir. Bu isə rejimdə dərin bir məşruiyyət böhranı yaradır. Yaranan mənzərə Azərbaycan Milli Hərəkəti də daxil olmaqla seçkini boykota çağıran rejim qarşıtı güclərə bir zəfər sayılır. Rəisinin prezidentliyə seçilməsi ilə rejim iki şeyi hədəflədi. Birincisi, ölkənin qarşı-qarşıya olduğu dərin iqtisadi və siyasi böhranlara uniform rejim sayəsində daha rahat dirənç göstərmək. İkincisi, yeni dini lider seçiminin Xameneyinin istədiyi yöndə daha rahat mühəndislik etmək. Rəisinin seçilməsi ilə rejim bir müddət üçün özünü rahat hiss etsə də, hamı bilir ki, bu rahatlıq keçici olacaq. Çünki ölkəyə hakim olan dərin iqtisadi böhrana kimsə bir çıxış yolu göstərə bilmir. Uzmanlara görə iqtisadi rahatlamanın yolu siyasi reformlardan keçir. Amma hazırda rejim onun tam tərsinə hərəkət edir və hər keçən gün siyasi baskı rejimini daha da sıxlaşdırır. Rejimin gələcək sürəc üçün planı budur ki, nə şəkildə olursa olsun, atom bombasına yetəcək qədər zəngin uranium əldə etsin. Bu rejimə nükleer silah düzəltmə imkanı verəcək. Rejim düşünür ki, bu onu xarici hücumlara qarşı garanti edəcək. Bu məntiqin doğruluğu mübahisə konusudur. Yalnız rejimin əsas təhdidi xaricdən yox, daxildən gəlir. O da çökmüş iqtisaddır. Atom bombası çökmüş ekonomiyə heç nə edə bilməz və aclar ordusunun yürüşünün qarşısını ala bilməz. Rəisinin də görə biləcəyi bir iş yoxdur. Çünki birinci, o bilgi və təcrübəyə sahib deyil. İkinci, rejim içində fisad və mafiyalaşma dərin kök salıb və rəisi özü də bu sistemin memarlarındandır. Xameneyi öləndən sonra rejim içindəki iqtisadi və siyasi mafiyalar bir-biri ilə hesablaşacaq. O zaman bəlli olacaq ki, rəisinin gerçək ağırlığı nədir? Güney Azərbaycana gəlincə. Güney Azərbaycanda da seçkiyə iştirak son dərəcə az idi. Rəsmi bilgiyə görə Təbrizdə iştirak 30% idi. Amma gerçəkdə 15% civarı idi. Təbii bunda Milli Hərəkətin boykot çağırışının etkisi böyükdür. Güney Azərbaycanda əhalinin önəmli qisminin rejimlə və İrançı zehniyyətlə bağları xeyli dərəcədə zəifləyibdir və digər qeyri-fars xalqlarda olduğu kimi Azərbaycan türklərinin əhəmiyyətli bir hissəsi artıq dünyaya İran əksənli yox, Azərbaycan və türklük əksənli baxırlar. Bunu bir sıra platformalarda görmək mümkündür. Son illərdə İranla bağlı olaylarda Güney Azərbaycanda heç bir reaksiya yaranmazkən, Azərbaycan və türkülük ilə bağlı toplumsal reaksiyalar yaranır. İkinci Qarabağ savaşı bunun sonuncu bariz örnəyi idi. Batı Azərbaycanda yaranan seçki atmosferi də bu iddianı təsdiqlər mahiyyətdə. Ümumiyyətlə, Güney Azərbaycan siyasi atmosferində milli hərəkət söyləmi qalib və baskın söyləmdir və əksi gələnəksəl islahatçı, mühafizəkar və opozisyon söyləmləri ciddi bir təsirə malik deyillər. Batı Azərbaycanda nə baş verdi? Güney Azərbaycandakı gedişat İran rejimi və Fars milliyyətçilərini xeyli dərəcədə narahat edir və gedişat hər keçən bu narahatlığı daha da artdırır. Quzey Azərbaycan və Türkiyədə yaşanan gəlişmələr də Güney Azərbaycanın yanına gəlincə buna rahatçılıq həddindən aşır və panikaya dönüşür.
Güney Azərbaycanla Xəzər və Türkiyə arasında tampon bölgə yaratmaq uzun zamandan bəri İran rejimində var və bunun üçün də çoxlu addımlar atılıb. Yalnız Güney Azərbaycanda və ümumiyyətlə Türk soylu vətəndaşlarda yaranan bilinclənmə və ortaya çıxan reaksiyalar rejimin qarşısında əngəl yaradır. Zaten çox saylı böhranlarla boğuşan rejim, ölkənin 40%-ni təşkil edən və sistemdə böyük təsiri olan Türk əhalinin reaksiyasını bir yerə qədər gözə ala bilir və çox irəli getmək istəmir. Batı Azərbaycanda bir sürədən bəri oluşan İran şəhərçi terror yanlısı birlik bu seçkini bir fürsətə çevirməyə çalışırdı və bunun üçün bir müddətdən bəri səssiz şəkildə plan qururdu. Yalnız Batı Azərbaycan məsələsində Türk ictimaiyyatında yaranan həssasiyyət çox yüksəkdir. Yaxın keçmişdə bölgədə yaşanan Qarabağ, Kərkük və Quzey Suriya örnəkləri Batı Azərbaycan haqqında yüksək bir həssasiyyət yaranmasına səbəb olubdur. Özəlliklə bu seçkidə bütün siyasi qüvvələrin seçkini boykot etməsinə rəğmən PKK-nın şura seçkilərini boykot etməməsi və yandaşlarını iştirakə çağırması Güney Azərbaycan ictimaiyyatında alarma səbəb oldu. Bu alarm nəticəsində özəlliklə Urmuda Türk siyasi hərəkəti arasında bir birlik havası yarandı və Urmu Birlik Səsi adlı ortaq bir list üzərində anlaşıldı. Bu listədəki insanların çoxu Milli Hərəkət mənsubu olmasalar da, Milli Hərəkətin bu şəxsləri dəstəkləməkdən tək hədəfi PKK yandaşlarının şəhər şurasında çoxluq əldə edib bələdiyyəni ələ keçirmələrinə əngəl olmaq idi. Xaricdəki Milli Hərəkət mediası da sadəcə bu listi reklam etdi. Çıxan nəticəyə görə 9 Türk və 2 Kürd şuraya üzv oldular. Bir öncəki dönəm şurada 7 Türk, 4 Kürt var idi. Qazanan hər 9 Türk də Milli Hərəkatın ortaq listi olan Urmu Birlik Səsi listəsindəndir. Geri qalan 2 nəfər də yedək üzv seçildilər. Yəni tam list seçilmiş oldu. Urmuda verilən başqa listlərdən, o cümlədən reformistlərin və mühafizəkarların listlərindən qazanan olmadı. Maku, Xoy, Salmaz, Sulduz, Tikantəpə və Sayın Qala kimi digər Batı Azərbaycan şəhərlərində də bənzər mənzərə var. Ortaya çıxan tablodan iki önəmli sonuç çıxır. Birincisi, rejim qanuni siyasət səhnəsinə çıxmasına izin verməsə də, Azərbaycan Milli Hərəkəti Güney Azərbaycan coğrafiyasında baskın siyasi söyləmdir və hardasa rəqibsizdir. İkincisi, Azərbaycan Milli Hərəkəti öz içində ixtilafları bir yana buraxıb birlik olduğu zaman önəmli başarılar əldə edilir. Ümumi mənzərəyə baxıldığı zaman görünür ki, rejim qısa müddət üçün bir nəfəs alsa da, gələcək son dərəcə çalxantılı olacaq. Güney Azərbaycanın siyasi gücləri ciddi mənada özlərini gələcək üçün hazırlamalıdırlar. Ötən illərin təcrübəsi bizə göstərir ki, ixtilafları ən aza endirib birlik-bərabərlik ruhunun yaranması və birlikdə hərəkət etmək Güney Azərbaycan Milli Hərəkətinin tək çıxış yoludur.